Salam, hər vaxtınız xeyir olsun. Hörmətli izləyicilər, əziz abonentlər. E, bu məqamı qeyd aldım. Orta mütənasibdir. Köhnə test toplusundan almışam bu sual tipini. Rombun tərəfi onun diaqonaları arasında orta mütənasibdir. O deməkdir ki, rombun tərəfi bərabərdir, yəni diaqonalarının həndəsi ortasına. Fədanə. Orta mütənasibdir, yəni diaqonalarının həndəsi ortasına, yəni kök altında onların hasilidir. Aydınlıma. Hər iki tərəfi kvadratda yüksətsək, d1 vur d2 yazdıq. Və romanın sadə düsturlarından birisi a kvadrat vur sinus alfa, o biri də1 vur d2 bölük 2. Tanıyırıq yani. Sahələri bərabərləşdiririk, əziz uşaqlar. və d1 d2 bizə verilib ki a kvadratdır və biz burada d1 d2 a kvadrat olarsa ixtisara aparırıq hər iki tərəf a kvadratə bölürük və sinus alfa 1/2 bərabər qalır bu isə alfa-nın 30 dərəcə olması deməkdir yəni rombun iti ucağı 30 dərəcə cavab y bəndidir bu sualda bax belə rombun tərəfi onun diaqonaları arasında orta bir tənasübdür bu cümləyə diqqət edin sağa onun aşağılar